Əziz dostlar, əziz tamaşaçılar. Mən istəsəm də, istəməsəm də hər zaman qarşılaşdığım, məni, sizi, toplumu, cəmiyyəti narahat eləyən sağlamlıq barədə danışmaq istəyirəm. İstəsək də, istəməsək də hər zaman bu işlə, bu fikirlə, bu mövzu ilə qarşılaşmalı oluruq. Bilirsinizmi, bəzən düşürəm elə bir mühitə, elə bir yerə, elə bir vəziyyətə ki, sual yağışına tutursunuz məni və mən də bildiklərimdən çalışıram ki, sizə izah eləyim fikrimi. Bilirsinizmi? Biz nə qədər ki uşağıq, nə qədər ki bizim körpələrimiz, nəvələrimiz, balalarımız körpədir, uşaqdır, onlar başa düşmürlər. Biz onlara düzgün istiqamət verməliyik. Düzgün yol seçməliyik onlara. Yəni artıq lazımsız xərcləri yığışdırmalıyıq, artıq lazımsız xərclərə qadağa qoymalıyıq. Onları yığışdırıb tutaq ki, insanlar var, çox təəssüflər olsun ki, narkotik maddələrə, nə bilim, içkiyə, siqaretə, axmaq vərdişlərə böyük məmnuniyyətlə pul xərcləyir, amma ki, öz övladlarına, nəvələrinə həmin o dediyim qələmi, dediyim o kitabı, dəftəri almır. Təəssüflər olsun. Uşaq böyüyüb avara olanda, narkoman olanda, cəllad olanda, tutaq ki, nə bilim, cinayətkar olanda özü o başını bəlaya salmış olur. O valideyn, o tutaq ki, baba, nənə və s. Anlamırlar ki, uşaq nə qədər ki körpədir, onun mahiyyətinə, onun düşüncəsinə bilik, kitab, dəftər, mütaliə toxumu səpmək lazımdır. Ki o toxum sonralar cüzərsin, o inkişaf eləsin, o elm üzərində qursun həyatını. O gələcəyin həyatını elmi mənbə üzərində tapsın özünü, o mənbə üzərində tapsın özünü. Avaraçılıqda yox, narkomanlıqda yox, əyyaşlıqda yox. Məsələnin mahiyyəti buradadır. Nə qədər ki biz məsələ buradadır ki, elmin əsas qollarından biri də təbabət elmidir. O elm üçün uşaqlara, balalarımıza biz şərait yaratmalıyıq. Tibbi bilgilərini artırmaq üçün, tibbi toxumları onların düşüncəsində səpmək üçün, onlara kitabçalar şəklində, böyüdükcə kitablar şəklində kitablar alıb gətirib verməliyik ki, onlar o tibbi bilgilər olsun, o toxum səpilsin onların düşüncəsində ki, gələcəkdə öz sağlamlıqları barədə düşünə bilsinlər. Onun mənbəyini qura bilsinlər. Özləri öz sağlamlıqlarına özləri nəzarət eləyə bilsinlər. Məsələnin mahiyyəti budur. Məsələnin kökündə budur yanır. Təəssüflər olsun ki, insanlar sağlamlığı orada, burada, dərədə, aranda axtarırlar. Hansısa professor da dırnaq arası professor da, dırnaq arası həkimlərdə, bəziləri də biraz pulu, parası olan insanlar var. Hə, mən gedib bu professora özümü göstərdim, filan professora özümü göstərdim. Hamısı 90%, 99% pulla alınan o hadisələr da onların mahiyyətində. Düşüncə boş. Tutaq ki, o professorluq adı var, həkimliyin adı var. Tutaq ki, knişkası var ki, hə, bu da bu vəsiqəsi var ki, bu həkim. Amma onun düşüncəsində o mahiyyət varmı, o elm varmı? Yoxdur. Ancaq kitabları var, ancaq tutaq ki, vəsiqələri var, başqa bir şeyləri yoxdur. Mahiyyət buradadır. Və məndən soruşan insanlara üzümü tutub buradan deyirəm, sənin düşüncəndə həmin o mahiyyət yoxdursa, o kök yoxdursa, o toxum yoxdursa, o düşüncə yoxdursa, mən sənə heç nə verə bilmərəm. Axı sağlamlıq satılmır, mən gedim yolunu göstərim, get ya filan yarmarkada, filan bazarda, filan köşkdə ya filan marketdə satılır, get filan şöbədə. O sağlamlıqdan satılır, oradan alıb gətirəcəksən. Və yaxud da bu sinidə, padnosda veriləsi bir şey deyil axı. Paketləşdirilib veriləsi bir şey deyil axı. Əgər mən nə qədər insanlarla qarşılaşıram, çalışıram izah eləyim nəsə. Görürəm boşdur da, heç nə yoxdur, qafa yoxdur axı, orada bir toxum yoxdur axı, mən ora bir nəsə əlavə eləyim. Mahiyyət buradadır. Bir şey cücərti olmayandan sonra ora nəsə təsir göstərmək mümkün deyil. Ona görə gözlərini döyə-döyə baxırlar və heç nə də anlamırlar. Məsələnin mahiyyəti buradadır. İnsan özündən küsməlidir. Öz ailəsindən küsməlidir ki, ailə narkotik maddələrə, əyyaşlığa, filanlığa, axmaq-axmaq işlərə xərclədiyi pulu ailəyə xərcləsəydi. O tibbi bilgilərə, mütləq tibbi bilgilər ailədə olmalıdır. Hansı elmi, hansı yolu seçirsən seç. İstəyirsən biznesi seç, nəyi seçirsən seç. O sənin öz işindir, öz yolundur. Amma bütün bunların mahiyyətində mütləq təbabət dayanmalıdır, təbabət elmi mütləq olmalıdır, toxum hər bir insanın içində olmalıdır ki, öz sağlamlığına özü nəzarət eləyə bilsin. Heç kimin yanında sınmasın, əyilməsin, hansısa bir dediyi kimi vəsiqəsi olub, ağılı başı savadı olmayanın qarşısında boynunu büküb gözləməsin ki, bu nəsə buna bir möcüzə yaradacaq, bir filfulo eləyəcək, bu sağlam olacaq. Elə olmur. Hər şey düşüncədə olur. Hər şeyin mahiyyəti düşüncədədir. Orada bir nəsə varsa, onu düzəltmək, onu inkişaf elətdirmək olur. Əks təqdirdə heç nə olmur. Və həmin o mahiyyət, həmin o elmi mənbə dediyim mənbələrdən biri də mənim dostum, gözəl insan, gözəl şəxsiyyət, böyük alim, böyük şəxsiyyət Çimnaz xanım Namazova. Gözəl insan, gözəl şəxsiyyət, böyük ürək sahibi, böyük elm sahibi. O öz kitablarında hər şeyi veribdir cəmiyyətə. Biz insanlara hər şeyi veribdir. Əgər o kitabları axtarıb, tapıb, alıb evinizə qoyacaqsınızsa, başınızın altına qoyacaqsınızsa, hər gün onu vərəqləyəcəksinizsə, oradan mütləq qidalanacaqsınız və sağlamlığın yolunu mütləq tapacaqsınız. Onun ilk kitabı da elə belə adlanır. Sağlamlığa aparan yol. Mən dəfələrlə bu barədə bu gözəl, bu böyük alim haqqında fikirlərimi söyləmişəm. Yenə də o fikrə qayıdıram. Bizim cəmiyyətə, bizim baxışımıza, bizim belə deyək ki, adət-ənənəmizə, fəlsəfəmizə, dünya görüşümüzə, psixologiyamıza yaxın elmi mənbələri siz bu gözəl alimin kitablarında tapacaqsınız. Çünki bizə dünya görüşümüzə yaxın o qədər həssaslıqla, o qədər aydınlıqla yazıb ki, heç bir çətinlik çəkmədən bu kitabın bir elmi mənbənin mahiyyətini anlayacaqsınız və asanlıqla anlayacaqsınız. Bu gözəl alim, böyük alim heç bir tibbi terminlərdən istifadə eləmir ki, siz nəsə çətinlik çəkəsiniz. Onun ilk kitabı bax belə adlanır. Mən daha uzatmaq istəmirəm çünki o alim haqqında çox fikirlərimi demişəm, söyləmişəm və yenə də özümə borc bilirəm. Çünki çox məni narahat edirsiniz, məni bu barədə çox danışırsınız, məni incidirsiniz, məni yorursunuz. Mən sizdən bir daha xahiş edirəm, bir deyirəm ki, mənə bu barədə müraciət eləməyin, heç nə deməyin mənə. İncitməyin məni. Mən sizə deyə biləcəyim ən gözəl mənbə bax bu alimdir. Bax bu böyük alim. Çimnaz xanım Namazova, gözəl insan, böyük şəxsiyyət, böyük elmi mənbə qoyub bizim üçün. İlk kitabı belə adlanır: Sağlamlığa aparan yol. Və göstərirəm kitabın özünü də. Bu birinci kitabıdır onun. İkinci kitabı belə adlanır: Sağlamlığın sirri. Göstərirəm sizə. Sağlamlığın sirri. Üçüncü kitabı belə adlanır: Sağlam ömür yaşayaq. Bu elə üç kitabın özü elə kifayət eləyir ki, çox şeyi, mən deyərdim hər şeyi buradan götürəsiniz və sağlam olasınız. Sağlamlığınıza qovuşasınız. Burada, bu mənbələrdə axtarın. Sağlamlığınıza yalnız belə qovuşa bilərsiniz. Özünüz, öz əlinizdə o rul dediyimiz o mahiyyət ki var, Onu siz özünüz öz əlinizdə saxlamalısınız. Heç kim sizə o rulu sizə təqdim eləyə bilməz ki, ala bu sənindir, verdi, özün idarə elə. O sizin düşüncənizdə olmalıdır, o mahiyyət. Məsələ burasındadır ki, həmin o rul dediyimiz o sükanı daim biz özümüz öz əlimizdə saxlamalıyıq. Məsələ buradadır. Sükanı necə əlimizdə saxlaya bilərik? Dediyim kimi, həmin o mütaliəmiz varsa, o toxumu biz o kitablardan səpmişiksə ruhumuza, düşüncəmizə biz öz əlimizdə saxlaya bilərik və sağlamlığımıza doğru gedə bilərik. Məsələ buradadır. Odur ki, məsələn indi yadıma bir iş məsələ düşdü. Bir yadımdadır, bir nəfər ağır vəziyyətdə idi, eşitdim, tanış adamdır. Xərçəng xəstəliyindən əziyyət çəkirdi, getdik baş çəkməyə. Demək, artıq bu adama xərçəng diaqnozu qoyulubdur. Vəziyyət ağırdır, ölüm ayağındadır. Bilirsiniz, bir fikir var da, tutaq ki, belə bir fikir var. Deyir ki, hələ ki nəfəs gedib gəlir, demək tam hər şey itirilməyib. Demək, cəhdlər eləmək lazımdır ki, o son nəfəsdən istifadə eləyib sağlamlığa qovuşmaq olarmı? Bütün hallarda bu cəhdlər olunmalıdır. Mən çalışdım ki, həmin o adama o cəhdləri eləyək, bəlkə nəsə verə bildik ona. Nəsə vermək olur, əgər onun dediyim kimi düşüncəsində o tibbi bilgilər varsa, o biliklər varsa, olmayandan sonra heç nə eləmək olmur. Mən ona cəhdlər elədim, biz nətərdir? Məsələ burasındadır ki, o diaqnoz qoyulub, bu yol onsuz da səni aparır ölümə. Söhbət həmin o adamdan gedir. Fərqi varmı sənin üçün bu yolla getdin öldün ya bu yolla getdin öldün? Bütün məsələ burasındadır ki, bu cəhdlər olunmalıdır və cəhdlər olunmalı ki, vəziyyətdən çıxardılsın. Mən o cəhdləri elədim, təbii ki, çalışdım ona məsələnin mahiyyətini izah eləyim, başa salım. O onu başa düşmədi. Alim dostlarıma da zəng elədim, onun yanında qoydum mikrofona. Onlar da mən dediklərimi izah elədilər ki, yol budur, bu cəhdləri eləmək lazımdır. Təəssüflər olsun ki, özü başa düşmədi. 4-5 diplom olmaqla deyil. Burada bir şey olmalıdır. İnsana vəsiqəni alıb verərsən, əgər burada heç nə yoxdursa, oxumayıbsa, mütaliəsi yoxdursa, hamısı boş şeylərdən başqa bir şey deyil. Bütün hallarda bu cəhdlər olunmalı idi və güman eləyirəm ki, müsbət təsir etmək mümkün idi. Nəysə, mən özüm də o yolları keçmişəm, ötən verilişlərimdə bu haqda danışmışam. Mənim düşüncəm və iradəm məni ayaqda 25 ildir ki, saxlayır. Yəni, o xərçəng qoyulan xərçəng diaqnozundan öz düşüncəmin, öz kafamın hesabına yaşayıram hələ ki. Nə qədər yaşayacağam indi onu Allaha söykənək, Allahdan istəyək ki, Allah bizə imkan versin, şərait yaratsın, ağlımızı əlimizdən almasın və o yolumuzu davam eləyək. Bütün hallarda o 25 il bu ağır xəstəliyə qalib gəlmək böyük işdir, böyük inqilabdır. Mən tutaq ki, lap sabah yıxılıb ölsəm belə 25 ili güc gələ bilmişəmsə o ağır xəstəliyə, özü böyük işdir, böyük şeydir. Bunu cəsarətlə deyirəm, ürəklə deyirəm. Bütün hallarda təşəkkür eləyirəm sizə vaxtınızı aldığım. Bu məcbur oluram, inanın, hər dəfə məcbur oluram. Hər dəfə bu söhbət salınır, bu barədə danışılır. Ay mənim oram ağrıyır, ürəyim ağrıyır, nə bilim böyrəyim ağrıyır, nə bilim o orqanım belə oldu, bu orqanım belə oldu. Mən dilxor eləyirlər bəziləri məni, narahat eləyirlər. Savadı olmayan adama da heç nə izah eləmək mümkün deyil. Odur ki, mən həmin o adamlara, ömründə mütaliə eləyəməyən o insanlara bizim üçün deyirəm, xahiş edirəm, məni narahat eləməyin bu barədə. Mütaliə yoxdursa, burada heç nə yoxdursa, heç nə eləmək mümkün deyil. Sənin kimi adamlar həmişə ilişib qalacaqsınız o həkimlərin o gözləmə yerində, boynu büküb ömrü boyu gözləyəcəksiniz orada. Belə, təşəkkür edirəm və bu böyük alim haqqında, Çimnaz xanım haqqında da öz fikirlərimi dedim, bu gözəl alim haqqında dedim fikirlərimi, təkrar bir də kitabları göstərirəm. Bu alimin, bu böyük alimin, Çimnaz xanım kimi bir böyük alimin, gözəl insanın kitablarını oxuyun. və sağlamlığınıza qovuşun. Təşəkkür edirəm. Buradan Çınaz xanımı da gözəl insanı, dəyərli dostum, dəyərli alim, böyük insan, böyük şəxsiyyəti salamlayıram və ona da təşəkkürümü bildirirəm. Bir də onu deyim sizə, dəyərli dostlar, dəyərli tamaşaçılar, bizə dəstək olmaq üçün kanalımıza mütləq abunə olun, bizi bəyənin, paylaşın və bizə dəstək olun. Gözəl insanlar, gözəl ürək sahibləri.